Aruzxan fikir verdisə, bizim özümüz də elə mövzunun ümumi bir ahənginə aid olaraq, uyğun olaraq şərti də olsa qiyabi bir şəkildə turistə çevrildik və müəllimlərin qəbul imtihanına sanki bir virtual da olsa səfər etmiş olduq. Amma biz isə bugün xüsusən də milli parklarda ekoturizmdən danışırıq. Bilmək istərdik ki, bugün milli parklarda sözü gedən sahədə hansı işlər həyata keçirilir? Çünki siz dediniz axı, bu planlı şəkildə olmalıdır, hər şey strateji bir xətt üzrə davam etməlidir və burada əlbəttə ki, gələn qonaqların da daha artıq informasiya əldə edilməsi də nəzərə alınmalıdır. Gəlin, ümumi bu sahədə görülən işləri bir cavablayaq, şərh eləyək. Ümumiyyətlə, Azər bəy, onu qeyd etmək istəyərdim ki, Milli Park statuslu qorunan ərazilər ölkəmizdə 2003-cü ildən yaranmağa başladı və yarandığı dövr ərzində əslində burada məqsəd sırf təbiətin mühafizəsi, unikal təbiət komplekslərinin qorunması, fauna, floranın qorunması, ekoturizm həmçinin marifləndirmədən ibarət idi. Əlbəttə. Və ilk illərdə milli parklar yaradılan zaman əsas diqqət yönəlmişdi mühafizə işlərinə. Çünki antropogen təsirə, insan təsirinə məruz qalmış, yəni xüsusi həssas ərazilər vardı ki, oranı ilk növbədə bərpa etmək, yəni ilk öncə insan təsiri, yəni bu faktoru azaltmaq lazım idi. Və zaman ötdükcə artıq yəni mühafizə tədbirləri öz səmərəsini göstərməyə başladı və bilirsiniz ki, hal-hazırda dünyada da ümumiyyətlə turizm, ekoturizm ən öndə gedən sahələrdən biridir hal-hazırki dövrdə və artıq müəyyən müddətdən sonra milli parkların mühafizəsi ilə paralel həm də ekoturizm fəaliyyətini təkmilləşdirmək, onu inkişaf etdirmək zərurəti yarandı. Bəli, bugün ekoturizm sahəsində müəyyən işlər həyata keçirilir. Belə ki, bütün milli parklarda bayaq qeyd etdiyim kimi marşrutlar var. Hal-hazırki dövrdə milli parkların ərazisində 104-ə qədər marşrut pasportlaşdırılmışdır. Belə ki, hər bir marşrutun pasportunda onun başlanğıcı, bitiş nöqtələri qeyd olunmuş, onun hansı müddət yəni tələb etdiyi, marşrut boyunca hansı ləvazimatları götürmək lazımdır, marşrutda nələr əks olunub, hansı fauna, flora ilə və yaxud da landşaft növü ilə tanış olması mümkündür. Yəni bu məlumatlar hər bir marşrutda özünün əksini tapmışdır. Həmçinin onu da qeyd etməliyəm ki, həm Azərbaycan, həm ingilis dillərində, yəni turistlərin məlumatlandırılması məqsədi ilə müxtəlif lövhələr quraşdırılıb milli parkların ərazisində. Giriş, məlumat verici, istiqamət lövhələri quraşdırılıb. Yəni bu lövhələrdə artıq turistlər hansı davranış qaydalarına əməl etməlidirlər və ərazidə hansı fauna, flora növü ilə qarşılaşacaqlar. Yəni onlar hamısı geniş əksini tapmışdır. Ümumiyyətlə hansı davranış qaydalarına əməl etməlidirlər? O qızıl qaydalar hansılardır? Lövhələr önündə ola bilər ki, hazırda bizi izləyən, dinləyən tamaşaçılar heç ayaq saxlamaz indi sizin dediklərinizi bildikdən sonra və beləcə daha da məlumatlı şəkildə getmiş olar. Ümumiyyətlə, bayaq qeyd etdiyim kimi milli parklarda ekoturizm dedikdə həmçinin fauna floradan tanışlıqdan əlavə insanlara təbiəti sevməyə aşılamaq lazımdır. Bəli, doğru qeyd etdiniz. Ola bilsin ki, kimsə səbri çatmaz heç oxumağa. Milli parklarda müəyyən dediyiniz kimi qızıl davranış qaydaları var, hansı ki, Milli parka daxil olan turist yaxınlaşmalıdır ilk öncə Milli parkda fəaliyyət göstərən turizm informasiya mərkəzində və həmin turizm informasiya mərkəzində artıq ona bu marşrutlar təqdim olunacaq. Öz istəyinə əsasən, yəni seçim etmək haqqı var hər bir turist. Çox müxtəlifdirmi? Yəni sadəcə çoxdur mu bu marşrut xətləri? Bəli, sadəcə qeyd etdiyim kimi 104 ümumiyyətlə milli parkların yəni bütünlükdə 104 ədəd marşrut pasportlaşdırılıb. Aha. Və Milli Parka daxil olan həmin turist məlumatı aldı, tutalım, turist informasiya mərkəzindən ona xüsusi qid bələdçilər təqdim olunur. Yəni, həmin bələdçilər vasitəsilə artıq yəni marşrut boyunca hərəkət edə bilərlər turistlər, fauna flora ilə tanış ola bilərlər turistlər. Yaxşı, gəlin belə eləyək. Biz cari ilin 7-ci ayını yaşayırıq. Hələ bu ay tamamlanmadığından biz istərdik ki, bir 6 ayı xarakterizə eləyək. Gələn turistlərin sayı ilə bağlı məlumat verərdiniz və ötən ilin müvafiq dövrü ilə də bir müqayisə aparardıq. Bəli, doğru qeyd etdiniz. Bu çox sevindirici bir haldır ki, ildən ilə milli parkları ziyarət edən, milli parklara səfər edən turistlərin sayında artım müşahidə olunur. Qeyd etməliyəm ki, bu ilin yəni 2018-ci ilin 6 ayı ərzində 25 minə yaxın turist milli parklara səfər edib və bunun 21 minə qədəri yerli turistlər, yerdə qalan isə xarici turistlərdir. Bu özü özlüyündə sevindiricidir ki, artıq xarici əcnəbilərdə də yəni bizim təbiətə maraq oyanıb, artıq bilirlər bizim milli parkları, yəni onlar səfər edirlər. Milli parklara biletləri necə əldə etmək olar və yaxud da necə getmək olar? İndi bu bəlkə də kimiləri üçünsə hələ də sual işarəsi altındadır və yaxud da bu məsafə çox uzaq bir yol kimi görsənir.
Doğru siz onlara çox kəsə bir ünvanı izah etmiş olarsınız. Bəli, doğru qeyd etdiniz. Yəqin ki, ekran qarşısında əyləşən tamaşaçıların bir çox üçün maraqlıdır ki, necə turist, necə milli parklara səfər eləmək lazımdır və hansı qaydalarla tənzimlənir bu? Nə qədər vaxt ayırmaq lazımdır bu səfər müddəti üçün? Yəni, bunu da müddəti üçün biletləri əldə etmək çox asandır artıq. Çünki Ekologiya Təbii Sərvətlər Nazirliyinin rəsmi internet səhifəsində elektron xidmətlər bölməsi fəaliyyət göstərir. Həmin öncə buradan başlayırıqmı biz səfərə? Bəli, ilk öncə yəni elektron xidmətlər bölməsinə daxil olmaqla hər bir milli parka giriş bileti əldə etmək mümkündür. Onlayn qaydada. Bəli, onlayn qaydada. Həmçinin girişə, yəni asanlaşdırmaq məqsədi ilə hər bir milli parkın özünün giriş məntəqəsində biletləri əldə etmək mümkündür. Bəli, və hər bir milli parka giriş adam başına gündəli 2 manat təşkil edir ki, bu da Nazirlər Kabinetinin müvafiq qərarı ilə tənzimlənir. Və onu da qeyd etməliyəm ki, 6 yaşına qədər uşaqlar, həmçinin milli qəhrəmanlar, məktəblər, siniflərlə yəni səfər eləyən zaman giriş haqlarından azaddırlar. Hər hansı bir bizim milli parkları götürəcək xüsusi marşrut xəttləri varmı, yəni daşıyıcılar varmı, yoxsa necə? Hər kəs yəni sərbəst şəkildə istədiyi milli parka gedə bilər. Yəni şəxsi avtomobildən və yaxud da ictimai nəqliyyatdan istifadə eləyərək. Bir də sonda Arzuxan, biz müəyyən bir məsələlərlə bağlı danışıq. Yekun olaraq istərdik ki, ekoturizm inkişafı ilə bağlı ümumilikdə, yəni bu sahədə qarşıda duran hədəflərlə bağlı da bir məlumat verəsiniz. Və doğru qeyd etdiniz. Ümumiyyətlə, turist marşrutları gündən-günə təkmilləşdirilir. Bu istiqamətlə işlə hələ də aparılır. Yəni, marşrutlar sabit deyil, dəyişkəndir. Və yeni marşrutlar işlənilir, hal-hazırda onun üzərində çalışılır. Həmçinin məlumatlığı artırmaq məqsədilə müxtəlif lövhələr yenidən quraşdırılır. Həmçinin məlumatlığı artırma məqsədilə eyni zamanda məktəblilərə xüsusi turlar təşkil olunur ki, məktəblilər gedib təbiətlə tanış ola bilirlər. Yəni, siz də yayın verdiyi fürsətdən, istirahət günlərini verdiyi fürsətdən yararlanaraq həm özünüz yurdunuzu daha yaxından tanıyın, həm də az yaşlılarınızla onların bu tanışlıq prosesini əldən qaçırmayın. Arzu xanım, sizə isə təşəkkür edirik gəldiyinizə görə və bir daha yada salırıq ki, Ekologiya və Təbii Sərvətlər Nazirliyinin bioloji müxtəlifliyin qorunması və xüsusi mühafizə olunan təbiət ərazilərinin inkişafı departamentinin aparıcı məsləhətçisi Arzu Səmədova ilə biz söhbət edirdik. Proqramımız da davam edir.